Nə 70-dir, nə 60-dır. 59 min manata. 3 otaq, 2 sotda, Roman gülçülükdə, əziz dostlar. Evimiz təmiz istifoldan ibarətdir. Kamera sistemlidir, qismən əşyalıdır. Qonaq otağımızdan başladıq. Koridor sistemli bir evdir. Zəhmət olmasa bir dənə yataq otağı evə daxil olmuşkən oranı da göstər. 2 yataq otağı, bir qonaq otağı, bir mətbəxdən ibarətdir. Tam şəxsi tikilidir, yerdən də kürsülüdür. Sanitar qovşağımızı göstər. O otaq növbəti eyni otaqda açar sarıcı yoxdur. Aça bilmirik. Tam təmirlidir. Kamera sistemi var, həyətində sövbəkarı var, marşruta 100 metr məsafədir, qismən də əşyalıdır. Mətbəx hissəmiz 4-ün 5-ə elə bir dənə yataq otağıdır. Keyfiyyətli də mebeldir, keyfiyyətli materiallardan da istifadə olunur. Zabor məsafəsi var, pəncərələrin reşotkalarına qədər mövcuddur. Bir dənə gəl həyətinə zəmzor təqdim edir. Kollektor sistemi daxil olanda koridorda girişdə yığılır. Həyətimizin bir dənə göstər mini bir dənə belə bağı var. Çox gözəl bağı var. Balacadan amma gözəldir. Maşın girəsi həyəti, kamera sistemi 24 saat, kameramızı təqdim elə zəhmət olmasa, kombi otağımızı təqdim elə, qaz su işıq 24 saatdır, amma evdə bizim ev sahibi qoyubdur. Bir də ki, belə bir sövbəkarımız var ki, istəsəz tavanı da bağlayıb oranın istifolunda tədris edə bilərsiniz. Və bir də bir həyətində bulağı var, orada bir dənə manqalxana yığırsınız, olur əsl bağ evi. Qismən əşyalı 59 min manat. Real alıcı gəlsin inşallah interес olunacaq. Səhifəmizi izləyin ki, belə gözəl düşmənlərdən xəbərdar olasınız. Sağ olun, var olun.